Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə həm kreditlə, həm də nəqd şəkildə əldə edə biləcəyiniz həyət evimizi təqdim edirəm. Videomuzu sona qədər izləyin. Bütün məlumatlar videonun daxilində qeyd olunur. Evimizin yerləşmə yeri Sabunçu rayonu Ramana Safxoz qəsəbəsidir. 137 saylı orta məktəbin tam yaxın məsafəliyində yerləşir. Hər bir tərəfi yaşayış olan yerdir. Ümumilikdə sot yarım torpaq sahəsindədir. Yerdən 5-6 daş kürsüdə tikilib. Evimizin nəqd qiyməti 45 min manatdır. Kreditlə əldə etmək istəyirsinizsə 30 min manat ilkin ödəniş, ayda da 500 manat tələb olunur. Evin sənədi bələdiyyə sənədidir. Qazı, su işığı, bütün sayğaçlar var. Evin içərisində hazırda təmir tamamlanma işləri aparılır. Tam hazır vəziyyətdə ev sizə təhvil veriləcək. Aboylar da vurulacaq. Kombisinə qədər hamısı qoyulub. Evimiz dairəvi qoşa daşla tikilib, betonludur, kəmərlidir. Məlumatları bir daha təkrar edirəm. Ramana Safxoz qəsəbəsi 137 saylı orta məktəbin tam yaxın məsafəli sot yarımın içində 2 otaq, bir mətbəx, bir sanitar qovşaqdan ibarətdir. Sənədi bələdiyyə sənədi, evin nəqd qiyməti 45 min manatla satışa çıxıb. İlkin ödənişi isə 30 min manat. Əlavə nə sualınız olarsa, buyurub zəng edərək məlumat alın. İzlədiyiniz üçün təşəkkür edirəm.